Aprel döyüşçüsü İbrahim Hüseynov atasından miras qalmış evin anası Aygün Hüseynova tərəfindən satıldığını deyir. İbrahimin sözlərinə görə onun adına olan evi anası qeyri-qanuni yollarla öz adına keçirib. Daha sonra oğlunun psixoloji müalicəsi üçün onu satmaq qərarına gəlib. Evin satışından əldə olunan pulun bir hissəsi, müalicəyə bir hissəsi isə yeni evin alınmasına xərclənməli idi. Lakin İbrahim deyir ki, onun heç bir xəstəliyi, anasının iddia etdiyi kimi psixoloji problemləri olmayıb ki, müalicəyə də ehtiyac duysun. İbrahim deyir ki, anası və ögey atası keçmiş deputat Cahangir Hüseynov saxtakarlığa əl ataraq evi onun adından çıxararaq öz məqsədləri üçün satıb. Mənim atam mənə miras qoyduğu evi özəlləşdirib öz adlarına keçirdiblər və o evdən... Kimdən keçirib? Anam. O evi keçirdib, orada mənə də müxtəlif xəstəliklər yazıblar ki, güya mən başımdan travma almışam, nə bilim, psixoloji problemlərim var. Ona görə də onun müalicəsi üçün ev satılmalı, burada kağızda yaxınlaşdırıb baxa bilərsiniz. Ev satılmalı, o evin yarı qiyməti mənim müalicəmə, yarı qiyməti isə mənim üçün ev alınmalıdır. Düzdür, ortalıqda əgər mən psixi problem yaşamışamsa, mən niyə hərbi xidmətə çağırırlar, mən niyə hərbidə xidmət aparam, psixi problemi olan insan necə döyüşdə iştirak edə bilir? Siz aprel döyüşdəndə aktiv iştirak etmişsiniz, yəni mənim, yəni sizə yenə deyirəm, ən salı hərbi hissəmin komandirindən tutmuş şəxsiyyətinə qədər sizə əlaqə nömrəsini verə bilərəm, onlar sizə mənim haqqımda nə varsa danışa bilər. Deyirdim ki, anadır, yəni bunu səhv deləsə, günah deləsə, düz deləsə bu anadır. Amma ortaya çıxanda ki, ana öz doğma oğluna yazıb ki, mənim oğlum başında problem var, mən bunu aparam xəstəxanaya. Hara aparmısan xəstəxanaya? Sual verirəm. Ana, hansı xəstəxanaya aparmısan? Hansı problem var mənim başımda? Sən hara göndərmisən mən? Hanı mənim ikinci evim? Sualdır da sual. Çıxsınlar, mən xahişim, anamı deyirəm. Anam bilən çıxsın ortaya, desin ki, bax İbrahim, mənim oğlum, mənim canım ciyərim. Saytda yazıb ki, o mənim canımdır. Qadın tək şəkildə heç bir zaman məhkəməyə gedib, burada notarius burada deyib ki, qardaş, mən ləğv edirəm. Notarius baxmır, verir məhkəməyə. Məhkəmə də baxır, nəyə görə baxır? Nəyinsə gücünə yəni, görə, nəyinsə... Tam olaraq qanunsuz alırlar, yəni bunu demək istəyirsiniz. Bəli, vəziyyət elədir, məlim. Yəni ki, qanunlu şəkildə bugünkü gündə... Baxın, mənim bugünkü gündə söhbətim siz nədir? Mənim bugünkü gündə istəyim, birinci yəni, Azərbaycan... Sizin ananız öz gücü ilə, yəni bu, belə deyim, məhkəmə hansı bir sonra təsir edə bilər, yoxsa yox? Təbii ki, yox. Mən bir söz deyim sizə, müəllim. Bir dəqiqə, siz o, sizin atanız deyək, o keçmiş məmur, adı soyadı, vəzifəsi nə olub? Sabiq millət vəkili olubdu, Cahangir Hüseynoğlu Hüseynov. Onun mənimlə əvvələ münasibəti normal münasibətimiz olub. Yəni ki, bəzən elə olub ki, ata-oğul münasibəti olub. İbrahim Hüseynovun sosial durumu indi olduqca ağırdır. Küçələrdə gecələyən döyüşçüyə adi vətəndaşlar yardım etməyə çalışır. İbrahim deyir ki, adətən dəniz kənarı parkda və Azramanın qarajında gecələyir. Çox pis şəraitdə yaşamışam. Azramanı tanıyırsınız da yəqin ki. Azramada mühafizə polisləri var ki, bugünkü gündə onlar şahiddirlər ki, mən necə Azramada qarajın altında yatırdım. Onlar hətta gəlib mənə yemək verirdilər. Bunu qoyaq bir qırağa, bulvarı tanıyırsınız da, yəqin ki, sahil, dəniz kənarı sahil qırağı. Orada 20 dənə post var, 20 dənə postun 20-sində də bu şeylər deyanır da, mühafizəçilər. Onlar belə bilirdilər ki, mən orada necə, hansı şəraitdə yatıram. Yəni, soyuqda ac qalırdım, susuz qalırdım. Mən küçədə yaşayıram. Mən çiməndə, dənizdə yaydə çimirdim, paltarımı dənizdə yurdum. Mənim vəziyyətim pisdir, xəstələnmişəm. Bir çox problemlərim var. Mən onları saysam, bunlar bitməyəcək. İbrahimin bir tələbi var. Atasının ona miras qoyduğu evin geri qaytarılması ya da yeni evlə təmin olunması. Birinci xahiş edirəm, ikinci tələb edirəm ki, mənim öz doğma anam Hüseynova Aygün Səfər qızı, 1971-ci ildə doğulan insan. Mən ana, sənə buradan səslənirəm. Sən mənim evimi satmışsan və deyirsən ki, borclarıma vermişəm, İbrahim mənim canımdır, İbrahim mənim nəyimdir. Sən borclarına vermişsənsə, yaxşı, bu neçə ildə, tutaq ki, ata pisdir. Ana görmüşəm ki, övladı çölə qalandı, ana deyir ki, bir sənə var, götürürəm sunqan, mən də gedirəm çölə. Bu, əgər səni istəyirsə, səni sevirsə, görəcək ki, arvad çıxıb da çölə. Hər deyəcək, bir sənə var, aşı, mən neyiniyim?
bu da mənə də sağalacaq da. Yəni mən istəmirəm ki, bugünkü gündə mən onların evində oturum, mən onların bağında qalım, onlara məxsus villada yaşayım, mən bu dəqiqə dəbdəbəli həyatım olsun. Mən onu istəmirəm. Ay Azərbaycan qadını, insanın içində biraz nə olar? İnsaf olar. Mən səninlə əmələ gəlmişəm, sənin oğlunam, sənin övladınam. Əgər mənim evim satılmayıbsa, yalandırsa, mən razıyam ki, mən bu məsələni dayandırım. Amma fakt burada yazılıb hər bir şey. Fakt burada hər bir şey var. Mən anama səslənirəm, anamı, analığıma ki, xahiş edirəm səndən artıq dərəcə, mənim evimi qaytar. Sonunda xatırladaq ki, kanal 13 olaraq qarşı tərəfi mövqeyini işıqlandırmağa hər zaman hazırıq.